трофеї тікали, потопили. İşğalçı Rusiya ordusu mövqelərindən qaçarkən bir neçə texnikası ərazidəki göllərin birində batıb. Görüntülər Telegram kanallarında yayılıb. Qeyd edək ki, Ukrayna silahlı qüvvələri demək olar ki, bütün cəbhə boyu güclü əks hücuma keçib. Bundan sonra işğalçılar durmadan öz mövqelərini, silah sursat və texnikalarını ataraq qaçırlar. Трофеи текали, потопили.